Alnımızda nə yazılıbsa biz onu görməliyik. İlahi vergisi almış otağımda oturan insanın keçmişini də deyirəm. Alın yazısını dəyişə bilirsiniz. Yox, onu yazan Allahdır, onu dəyişən şey deyil. Bu qədər oxumaqla deyil, insan kimdir ki, qədər oxusun? Allah Taala tərəfindən ona müəyyən bir belə deyək də fövqəltəbii bir güc verilibsə, o onu istənilən yerdə ifadə etməlidir. Ay insan, ayrı işlər görəndə utanmırsan, baxıcının yanına gedəndə utanırsan. Allah Taala heç kəsə pis, bəd əməl ismi vermir. Onu insan özü öz əməli ilə qazanır. Quran-ı Kərim bunu belə açıqlayır. Yəni bu bilgi belə haram bilgidir. Nə demişdi? Hamısı o bugün elə bir ki davam edir. Bu həftə Ağqara Tok-şousunda alın yazısı qismət qədər mövzusunu müzakirə edəcəyik. Mütləq baxın.